Tamaşa açılarımız Ənənə Boğçası efirdədir. Ənənə Boğçası bu dəfə sizi Qobustandan salamlayır. Qobustanın Şıx Zahırlı kəndindən gəlmişik ki, bu kənddə görək hansı adət və ənənələr var. Getdik. Xoş gəlirsən. Necəsiz, ay nənə? Sağ ol, baş özüm, sağ ol. İşləriniz necədir? Yaxşı, yaxşı. Elə iki dənə oğlan var? Üç. Üç oğlunuz var. E, bir ikinci toydur, hey. Hə? Yox. Son beşiydir. Birinci. Gəldik, çatdıq Ərçiman kəndinə, Şamaxın demək olar ki, ən ucqar kəndinə. Üç saatdır biz yol gəlirik. Ay, baş nədənə, bu bəy bu qızı hardan tapıb? Mənim 14 yaşım var. 14 yaşı kişini gördü, sevdiniz, görüşdünüz. 10 dənə uşağım var, Allah'a şükür. Qobustanın Şıx Zahırlı kəndində belə bir adət var ki, gəlini evə gətirəndə mağara aparmırlar, evə salırlar. Uzun yoldan sonra gəldik, çatdıq Şıx Zahırlı kəndinə. Gülalı müəllimin həyəti gildə artıq mağar qurulub, qonaqlar gəlib və bizi gözləyirlər. Gəldik, çatdıq toy evinə, toy həyətinə. Görək bizi kim qarşılayacaq. Salam əleyküm. Necəsiz? Ev buradır yoxsa o tərəfdə? Buradır ev. Sağ olun, çox sağ olun. Siz nə olursunuz bu evin? Mən bu evin gəlini. Kimin toydu burada? Bu elə bil ki, yoldaşım əmsinə oğlunu. Əmsi oğlun. Hanı yoldaş? Bizi çağırıb. Buradadırlar. Hansıdır? Sağda, solda, ortada. Yoldaşım əslində budur, amma siz saxsaqqallar. Hə. Salam əleyküm, gələcəm yanınıza indi. Salam, ay baba. Necəsiz? Sağ olun, sağ olun. Necəsən? Çox sağ olun, siz necə? Sağ olun, Allah şükür. O Şıx Zahırlı hardan götürülür? İndi bizim bu Şıx Zahırlı kəndinin də Şamaxdan gəlməsi, məsəlsin, bin öyrəsi, bizim bu kəndin məsəlsin, o vaxtı Şamaxda olub. Şamaxda olub, Şamaxda olub. Bizim bu Şıx Zahırlı kəndi Şamaxdan məsəl üçün gəlmədi. Sarı torpaqlı məhəlləsindən. Özünüz burdan adan olmuşsunuz, necə? Bəli, biz özümüz burdan. Aha, dədə baba hamısı Şamaxdan köçənlərdir, burada məskunlaşdı. Bəli, bəli. Sonra biraz məsəl üçün olub bu Sündi kəndində, məsəl üçün bizim bu Şıx Zahırlı də. Orada... Bəs bu Şıx Zahırlı sözü hardan götürüb, nə deməkdir? Valla indi bu Şıx Zahırlı sözü, axırı, kəndimizi biz belə eşitmiş ki, Şıx Zahırlı də də. Bağlanmamısınız ki, nə deməkdir bu? Hə, də, də, yox, o qədər də, o şeyə gedib çıxmamış o. Azər, Xəzər, bu da Şıx Zər. Elə bax, bu sözlərini ifadə. Kimisi onda adına götürüb də bu. Bax, Zərduş, Zərduş, Azər, Azərbaycan, bu da Xəzər. Xəzər, zər sözləri var orada, bizdə də zər sözü var da. Qədim Azərbaycan. Demək, zər sözünü boş-boşuna qoymurlar. Yəqin kimisə adı olub ki, bunu qoyublar da, Şıx zər qoyublar. Şamaxı zəlzələsinə, Şamaxı zəlzələsinə. Gəlmişik bura. Minaxur, Minaxur deməkdir. O, bizim küçəmizdir. Bax, zəlzələ də olub, sarı torpaqlı, bir də Şıx zərli. Biz də oradan gəlmişik, gəlmiyik bura. Toy evi nəyə olursunuz? Mən həm bibim oğludur, həm qudamdır. Bəsiz, baba? Mən də elə bibim nəvəsidir. Buranın özün adətləri var, yoxsa Şamaxı adəti ilə giyir? Valla, bilirsən, bundan irəli, məsəlçün, bizlərdə iki gün toy idi, belə aşıqla, neynə, indi bu samatda da özün Allaha şükür hər yanı gəzirsən də qadın. Yəni ki, dönüb də. Tez bazar edir. Tez bazarda xanəndə, nə bilim nə. Üç gündən bizim burada, məsəlçün, mən 8 yaşımda olanda, məsəlçün, də 3 gündən Aşıqlar burada, məsəl üçün, toy eləyirdi, meclis olurdu, nə bilim, toyda güləşmə olurdu, sonra durna-durna olurdu, indi ədətlər başqa. Durna nədir, durna? Yəni ki, güləşmək. Durna.
hələ açır, neymir? Yox, toyda toy tamadası, bir dəsmalı bırırdı, istadırdı. Sonra çaxırlar çağırırdı bir-birini gücün sınamaqdan ötürü. Hə, orada dizi atırdın yerə, məsələn, dizin atan, atmaya vırırdı, sonra verirdi o dizin atana. Sonra orada çağırırdı çaxırları bir-bir, məsəlçün, bizdə belə bir adət var. Eləyək onu bu toyda. Vallahi olur. Cahıllar var da, kəndin cahılları var. Eləyək bəli, bəli, bu, bəli, bəli, hə, hə. Dava olmasın da, məlim. Dava olmuyor, yok. Məlim, sizin toyunuzda da hel olmuşdu. Ne der? Sizin toyunuzda da hel olmuşdu. Bəli, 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 olmuşdu, bəli. Sonradan bunlar hamısı götürüldü, valla. İndi götürüldü. Güləşdilər də sizin də toyda. Güləşmə, nə bilim, durna-durna oynamaq. Məsəlçün, çıxırdı biri meydana, bu səfərsə o çağırırdı, əlin açırdı, nə bilim, durna ilə vurma. O da ki, elə isəm tutmayan ki, necə ki, bu ağacı ki, zərbə gətirirsən, birdən əgər bura düşsəydi də, üç gün onun o damarının ağrısı, məsəl üçün, gedməz, eşdirsən. Başımıza gəlib, adi. Bəli, başımıza gəlib. Başımıza dəyib. Hə, hə. Bəs xanımı necə bəyənmişdiniz yoldaşınızı? Aşı da indi o, cavanlıqdır. Onu, bu kənddə indi, yoxsa başqa kənddə idi? Yox, elə bir gün qızı idi. Bir gün qızı idi, hə, laf yaxşı. Bəs siz müəllim? Valla biz... Yəni, qohumu idi. Hə, bax, o əmimdir. Hə, bu bibim oğulların qapısıdır. Yoldaşınızı necə bəyənmişsiniz? Qudamdır, hə? Yoldaşınızı necə bəyənmişsiniz? Valla bizdə ancaq böyüklər. Məsələn, yerizə qərar veriblər. Siz ancaq xanımları toy günü görürdünüz. Böylər, ancaq böylər. Biz əsli kökümüz tərəkəmiyik axı. Böylər qərar verirdi. Böylər qərar verəndən sonra böylər qərar verir. Hə. Nədir tələsirsiniz? Hara girsiniz? İnşallah. Gəlin hardan gətirsiniz? Nə hardan? Ərçiman, Şamaxının Ərçiman kəndi. Şamaxın Ərçiman kəndindən gəlir. Hardadır o kənd? O da uzaqdır. Vay dədə, bu oğlan bunu harda gördü belə? Gördü. Haradasa bir bir Hə, təsərrüfatda olmuş orada, onda tanış olublar. Siz nəyə olursunuz bəyini? Mən dayısı. Dayısısınız. Deməli bu bütün haqq hesabdan xəbərdar siz olmuşsunuz birinci. Bunu harda gördü bu bəy, getdi çıxdı şamaxın? Təsərrüfatda, yaylaqda. Qonşu olub o qızın atası məni ilə. Bu da orada görüblər bir-birin tanış. Sizə ürəyin açdı. Bəs bu nədir, nə dediniz, qoyun otarırdı? Yaylaq da. Qohum deyil ki qız? Yox, yox. Olan Şamaxın axırıncı kəndi, Ərçiman kəndi. Orada yaşayırlar. Hə, ora gedəcək. Yolumuz uzaqdır. Yolumuz uzaqdır. Onda yolçu yolda gərək, onda çıxaq gedək tez. Səhər saat neçədir indi, bax saata. Saat 11:44-də. 10 tamamdır, hə, bizim ora gedib çatmamız, təzədən bura gəlməyimiz, hə. Birinci dəfədir saat 10-da gəlin dalıca gedirəm, həmişə saat 12-də 1-də getmişik, bu dəfə saat 10-da getmişik. Sən nəyə olursan bəyin? Subaysan. Yox, aliliyim, mənim. Subaysan? Yox, yox, evli. Evlisən, uşaq var? 2 dənə. 2 dənə, bəs sən qızı harada gördün? Yox, o kətdən idi elə. O muydu? Xalaq zeydi. Bu kənddə deyəsən adətdir ki, xala qızı, xala oğlu, day oğlu, day qızı, əm oğlu, qohum əqrəbə evlənir burada. Hə, hə, laf yaxşı. Gedək də onda. Bəyin anası sizsiz? Yox, yox. Bəyin anası... Bayaqçı hazır oldu, oyun yoxdur. Mən də. Bayaqçı bayaqdan babanın yoldaşısınız. Aranızda neçə yaş fərq var ki? Nə? Aranızda neçə yaş fərq var? 10 yaş, 15 yaş, 15 yaş, hə. Xoş gəlirsiniz. Bəyin anası təzə olur. Necəsiz, aynənə? Sağ ol, baş özüm, sağ ol. İşləriniz necədir? Yox, yaxşı. Elə 2 dənə oğlan var? 3. 3 oğlunuz var. Bir ikinci toydur, həyətlə. Hə? Yox. Son 5-idir. 4-cü. 4-cü toydur. Qızımız da var. Var bir qızım. Allah saxlasın. Nəvədən, nəticədən nəyin? Var, var. 3-ü birindədir, 2-si birindədir, 2-si birindədir. Gül kimi qəşən sırğalardır, hara örtürsün? Hə, biraz... Qızıldır bunlar? Hə, biraz aqsaqqal var da, gəzə bilməyir, gəmir. Kim verir bu sırğalar sizə? Onu qaynatam. Qaynanam. O vaxtdan saxlanmışsınız. Bunları da həmçinin. Allah ömür verir. Sandıq var, nənə? Hə. Haradadır sandıq? Burada. İçində nəsə var? Hə. Nə istəsin? Köhnədən nə istəsin? Nəsə, nə tərsə, gəlinlərə görə demirəm axı. Hə. İçi də gəlsin. Onda gedək. Onda gedək, nədir, gəlini gətirək, sonra mən salar siz gedib sandıqa çarpa xarşı. Sağ ol, Allah qoysa, hə. Hə, yaxşı. Gəldik,
Ərçiman kəndinə, Şamaxın demək olar ki, ən ucqar kəndinə. 3 saatdır biz yolu gəlirik. Ay baş nədən, bu bəy bu qızı hardan tapıb? Mənim 14 yaşım var. 14 yaş kişiyi gördünüz, sevdiniz, görüşdünüz. 10 dənə uşağım var, Allah şükür. Qobustanın Şöhzahırlı kəndində belə bir adət var ki, gəlini evə gətirəndə mağara aparmırlar, evə salırlar. Gəlin ceyizləri gəlib, gəlin ceyiz hanı? Gəlin yorğan döşəkləri. Hə, bəs bu da gəlin otağıdır, hə? Bəyimiz artıq hazırlaşır, hazırdır. Necəsən? Sağ ol, yaxşı. Adın nədir? Dərgah. Dərgah? Nə qəşəngatdır, dərgah. Gəlin adı nədir? Ayna. Ayla, onun adı. Ayna. Ayna. Aynanın da qəşəng adı var. Bu gəlinlə, qızla da, yoldaşınla, gələcək həyat yoldaşına necə tanış? Orada nə dedilər? Uçdan qulaqdan istəyirəm, bir sənin ağzından. Ailəmin razılığı ilə. Yaxşı, ailəmin. Bey orada mənə dedilər ki, yaylağa gedib, o qoyun quzu otarıb, orada birdən qızı görüb, bəyənib, sevinib, gedib dərdini, dayısını açıb. Bə nə valideynlərinin razılığı? Amma hər halda özü bəyənibdir, söhbət özün bəyənməyindən gedir. Orada gördün, xoşuna gəldi. Sonra bəs qıza necə dedin, öz ürəyini qıza necə açdın? Yaxınlaşdın, yoxsa qıza göz qaşsad elədin, məktub göndərdin? Yox, yox, bizim yerə götürəndə bizim adətlərdə elə şey. Elə bir gənclik yaşamayıb, o vaxtdan dədə-baba qaydasında biri-birinə meylini salanda məktub yazır. Atağına razı. Məktub yazır, göz qaş eləyir. Bu rayon cəmatında baxanda bir göz qaş belə-belə göz qaş eləyir. Va belə. İndi gəl belə, nədir, tanır da demir. Səndən çox qardaşın tələsiri. Yox, yolumuz uzadır. İnşallah söhbətimizi davam elətdirərik. Dayanmadan gedək onda. Salam əleyküm. Şırzağırlı kəndində yaxşı pişirirlər kəbabları. Xoş gəlmişsiniz. Sağ olun. Siz bu kənddə yaşayırsınız? Yox, mən Mərəzdə yaşayıram, amma kəbabçıyam da pobre. Siz nə bir dəfə Arab qədimdə çəkilmiş? Görək, qismətə baxı. Baxdı sənin verilişi özə. Nə tər xoşunuza gəldi. Əla, çox sağ olun. Ondan sonra müştərilərin sayı çoxalır. Çox, çox. Bunu da çoxalır, bu sayı da. Allah Allah. İndi burada da yiyərik bu kəbabı. Bir dənə içəri keçə görək, orada nə pişirirlər? Salam əleyküm, əllərinizə sağlıq. Xoş günümüzə gələk hər zaman. Nə pişirirsiniz burada? Xoş gəlmişsin. Bastırma pişiririk. Hə, kələfir də, kələfir deyir də, hə. Dört qazanı dördü, bastırma da. Hə. Bunlar da ondan olacaq. Bunlar deyil, ondan. Onda hələ pişməyib də, prost ağzımda. Yox, elə... Hə, biz gələnə qədər hazır olacaqdır. Onda gedə gəlini gətirək, sonra gəlib... İki cür yemək olacaqdır. Bastırma bir də kəbab, hə?